Xəbər verdiyimiz kimi, aparıcı Şəhriyar Əbülov ötən gün tam vaxtıdır verilişində 4 ildir Aksana Rəsulova ilə ailəli olduğunu açıqladı. Cütlüyün Osman adında bir oğlu var. Roza Zərgərli sosial media hesabında bu xəbərin şokunun verilişin kadr arxasında da yaşandığını qeyd edib. O cütlüyə xoş sözlər yazaraq xoşbəxtlik arzulayıb. Daha sonra bildirib ki, verilişin növbəti yayımında Aksana ilə Şəhriyarın toy tarixi məkanı açıqlanacaq. Roza Zərgərlinin yazdığına görə cütlüyün 4 illik evliliyindən sonra toy ediləcək.